Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkələrdə Ermənistan ordusunun hərbçilərinin Azərbaycan sərhədçilərinə ateş açması anı ilə bağlı görüntülər paylaşılıb. Viqaz oxu Azəstinadan xəbər verir ki, kadrları erməni mediası yayıb. Videoda görünür ki, Azərbaycan hərbçiləri Azərbaycan ərazisində bayrağımızı qaldırarkən onlara ateş açılır. Üstəlik bizim hərbçiləri Rusiya sülh məramlıları da müşahidə ediblər. Qeyd edək ki, bugün saat 08:45'də Ermənistan Respublikası ərazisindən açılmış ateş nəticəsində Laçın dövlət sərhəddindən, buraxılış məntəqəsindən xidmət aparan dövlət sərhəd xidmətinin hərbi qulluqçusu Gizir Elşən Rüstəmov yaralanıb. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Elşən Rüstəmov hərbi hospitalda yerləşdirilib və vəziyyəti hazırda stabildir. Öz növbəsində Azərbaycan ordusu baş vermiş təxribata qəti cavabını verib. Belə ki, 15 iyun 2023-cü il tarixdə Laçın sərhəd buraxılış məntəqəsi istiqamətində dövlət sərhəd xidmətinin şəxsi heyətinə ateş açaraq hərbi qulluqçumuzu yaralamış Ermənistan ordusunun 2 snayperi cavab tədbirləri nəticəsində zərərsizləşdirilib.